yenə prezidentdən başqa ümidimiz haradır ki, gedək qəbula düşə bilsək düşək, bir ay, iki ay yataq o prezident aparatının qabağında ki, bir vətəndaş kimi acizanə bir kömək istəyirəm ki, mən o evladımla rahat bir küncüm olsun yaşayım. Yasamal rayonu Mirzağay Əliyev 150 ünvanda yaşayan bir qrup sakini evlərində rahat yaşaya bilmirlər. Sakinlər qeyd edir ki, Yasamal rayonu icra hakimiyyəti tərəfindən binanın söküləcəyi ilə bağlı xəbərdarlıq olunub. Lakin sakinlər verilən kompensasiyadan narazıdırlar. Sakinlərə verilən kompensasiya ilə razılaşmadıkları təqdirdə evlərinin yandırılacağı ilə bağlı təlimatlıları şəxslər tərəfindən hədə qorxu gəlinib. İstəyir ki, bizim maddi rifahımız yaxşı olsun, yaxşı yaşayaq. İndi gəldilər həyətə ki, qəzalı bina kimi bizi köçürdülər. Düzdür, biz neçə vaxtı bu qəzalıdan narahatçılıq eləyirik, baxmırdılar, indi yenə Allaha min şükür ki, irəli durublar. Amma verdikləri kompensasiya bizi qane eləmir olub. Az bir 1500-dən verir kvadrat. İndi bəzilərinə sərf elədi, onlar çıxdılar. Çıxdılar lap yaxşı. Amma çıxan evləri də bilsiz nə günə qoyublar. Qapı pəncərə çıxıb, təhlükəsizliyə baxan yox. Şəhərin içidir də, gecə məsələn tək qadınam, ya bir qocası var, xəstəsi var, özüm də xəstəyəm. Mənim evimdə iki cür əlil var. Özüm ikinci qrup əliləm, onkoloji xəstəyəm, uşağım serebral iflicdən əziyyət çəkir. Yəni, şəraitimiz o qədər də ürək açan deyil. Bu heç, bu mənim öz daxili problemlərimdir. Amma ki, bu təhlükəsizlik də bir yandan üzülmə. Mən 5 dəqiqə bir yana çıxa bilmirəm. Uşağı evdə tək qoyum, necə gedim? Gecə o gün gördük, iki dənə bomuşdur. Bomuşdur, nə bilim, bəlkə başqa bir narahat insandır. Girib o boş evlərin birində yatıb. Yatdı, duranda bir nəsə partlayıcı qoydu. Ya bir elə yadından çıxdı, siqaret qaldı. Mənim uşağım evin içində alışsın, yansın. Onda kim duracaq mənim dalımda? Mən bu yaşımda belə bir uşağım var. Kimsə o yaşda evlat verəcəkmi mənə? Hansı dövlət qurumuna müraciət eləmişsiniz? Müraciət eləmişsiniz deyəndə, bala. Müraciət elədik. Onsuz da baxan yoxdur ki. Bəs indi nə yenə istəyirsiniz? Yenə də bizim artıq bir şey istəmirik. Bu həmişədən bu qanunda var. İndi sabahlı da, sabahsız da bilir. Yaşadığım rayonda heç olmasa bir yaxın yerlərdə mən evlə təmin olunmalıyım. Düzdür. Mən də dövlətdən heç nə artıq şey istəmirəm ki. Elə öz yaşadığım kvadrat qədər mənə bu yaxın ərazidən bir yerdən ev versin. Xəstə uşağım, xəstə canım var. Gedim rahat mən də yaşayım da. Bu ömrüm 5 il, 3 ilinə ömrüm qalıb odur. Mən demirəm mənə milyonlar versin. Mən villa almaq istəmirəm ki. Burası öz yaşadığım yerə yaxın, neçə 40 ildir burada yaşayıram. Elə yenə də belə öz sahəmdə, uçaskam nətər deyərlər, yaşadığım yerə yaxın ərazidə evlə təmin olsun. Hamısı yanımda deyir, bu boyda navastroykalar tikilib də, başa düşürəm, onlar bahalı dində bizə layiq deyir bəlkə. Amma məndə yaşamağa ixtiyarım var, normal yaşamağa. Bu ölkənin vətəndaşıyam da, haradasa bir cüzi xeyrim dəyib yəqin ki vətənə. Hansı dövlət qurumuna sizə maraqlanan olubmu? Heç deməzdim. Heç deməzdim ki, kimsə narahatdır. Əvvəllər olub şikayətlərimiz elə boş-boş məktub cavabları gəlib ki, söküntü ərazisindəsiz, gözləyin, vaxt çatanda gəlib söküləcək. Bəs nə qədər müddətdir sizin narahatlığınız belə davam edir? Ən birinci başladı 2016-da gəldilər ki, bir həftəyə köçürülməlidir bura. Burada yaşamaq mümkündür. O bir həftə çəkdi haradasa 3 il, neçə ay. Axır vaxtlarda belə gəldilər, getdilər, belə olmalıdır, elə olmalıdır. Köçənlər köçdü, bir il demək olar narahatçılıq. Köçənlər də haradasa 10 gün, 15 gündür. Köçənin qapısı, pəncərəsi çıxarılmalıdır. Açıq qapı, pəncərə olan evdə yaşayış. Mən deyirəm sizsiz, necə yaşayarsınız o binada? Gecə sabah kimi biz yatmırıq. Tıqqıltı gələndə görürsən kimdir pləkənin çıxan. Şəhərin içidir də, o qədər var ki, boş adamlar.